ümumiyyətlə Əhl-i Beyt əleyhissalam yanında ümumiyyətlə dünya malının heç bir dəyəri yox idi. Onlar bütün əlindəki olan nemətlərini, istər Peyğəmbərimiz olsun, istər bildiyimiz Əhl-i Beyt əleyhissalamın hamısı və onların övladları dünya malına bağlı deyildilər. Və bizlər də çalışaq Ramazan ayında bir ay bunu neydə öz ruhumuza məşğələ kimi, bir ay bunu təmrin edək, bunu çalışaq, tətbiqi şəkildə icra edək və ruhumuz öyrətsin ki, biz də dünya malına bağlanmayaq. Və biz rəvayət qaynaqlarımızda vardır ki, əziz imam Əli əleyhissalamın yanına bir şəxs gəldi, Beytulmaldan kömək istədi. Köməkçisinə imam Əli əleyhissalam buyurdu ki, get ona pul ver. Və imam Əli əleyhissalamdan soruşdu ki, mən qızıl pullardan verim, ya gümüş pullardan verim. Bu tarixi bir sözün deyir ki, bunu qızıl hərflərlə yazmaq lazımdır. Yəni, qızıl hərflərlə yazılası və göz qabağında asılası kəlmədir. Ki, İmam əleyhissalam buyurur ki, kilahuma indi həcar. Buyurur ki, hansından verim qulluqçusu, xidmətçisi buyurur. İmam əleyhissalam buyurur ki, kilahuma indi həcar. Bunlar hər ikisi mənim yanımda bir daşdır. İstər qızılı olsun, istər gümüşü olsun. Buyurur ki, ədiyi ənfəahuma bi hali. Onlardan hansını istəsən ver, o hansı onun dərdinə dəyər, ondan ona ver.